Arvadını öldürməkdə təqsirli bilinən Nizami rayon polis idarəsinin post patrull xidmətinin əməkdaşı polis nəfəri İsmail Məmmədovun barəsində hökmdən verilmiş şikayətə baxılıb. İsmail Məmmədovun barəsində olan cəzanın yüngülləşdirilməsi ilə bağlı şikayət təmin olunmayıb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə İsmail Məmmədov 18 il müddətinə azadlıqdan məhrum edilib. İsmail Məmmədov xidmətdə olarkən Nizami Qəbinin 24-cü polis şöbəsinin intibati binasında Arvadı Xanım Məmmədova onun tərəfindən döyülməsi ilə əlaqədar müraciətə əsasında aparılan araşdırma gedişində izahat alınarkən az yaşlı övladlarının gözü qarşısında üzərində gəzdirdiyi xidməti silahla 15 dəfə atəş açaraq onu qəsdən öldürüb